Azərbaycan Hava Yollarının J2-206 nömrəli Naxçıvan-Bakı reysini yerinə yetirən hava gəmisinin kapitanı texniki səbəbdən hava limanından qayıtmaq qərarına gəlib. Bu barədə Sferazı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən bildirilib. Təyyarə saat 20:20-də Naxçıvan Beynəlxalq Hava Limanına iniş edib. Gecikmə zamanı sərnişinlər aviaşirkətin qaydalarına uyğun olaraq bütün zəruri vəsaitlərlə təmin ediləcək.